Bu qərar birbaşa qiymətlərin bazarda artmasını hesablanıb. Gerb TV Global Infoza istinadən bildirir ki, bunu dünəndən etibarən Azərbaycana fiziki şəxslər tərəfindən istifadə üçün gətirilən mobil telefonlara gömrük rüsumunun tətbiqini şərh edən iqtisadçı Akif Nəsirli deyib. Bizim mediaya açıqlamasında o bildirib ki, istənilən məhsul hansı vəziyyətdəsə əlavə vergi və rüsumlara cəlb edilirsə, bu son nəticədə maya dəyərində öz təsirini göstərir. Maya dəyəri artırsa təbii ki, bazardakı qiymətlər də artacaq. Əgər telefon gətirən gömrüyə 36% əlavə rüsum ödəyəcəksə, deməli bazarda həmin telefonlar da ən azı 30% bahalaşacaq. Telefonların qiymətinin artmasını isə çox gözləməli olmayacaq. Ən yaxın günlərdə telefonlar xeyli bahalaşacaq. Çünki bizim bazarda rəqabət mühiti yoxdur. Daha çox inhisarçılıq var, rəqabət olmadığı üçün də sahibkar daha rahat və tez manevr edə bilir. İqtisadçı onu da bildirib ki, normalda hansısa məhsulun yerli istehsalı yoxdursa, onda ona yüksək gömrük rüsumu tətbiq etmək doğru deyil. Üstəlik, insanların fərdi istifadəsi üçün gətirilən məhsullara gömrük rüsumunun tətbiqinə dünyada çox nadir hallarda rast gəlinir. Dövlət Gömrük Komitəsi fərdi şəxslərin istifadəsi üçün gətirdiyi məhsullara gömrük rüsumu tətbiq etməklə daha çox vəsait toplamaq istəyir. Amma Dövlət Gömrük Komitəsi rüsum toplayan təşkilat yox, daxili bazarı qoruyan və idxal-ixrac əməliyyatlarını tənzimləyən bir qurumdur.